Cəmi 37 min manatla satılır bu ev. Bütünlüklə istipoldur. Masazırda 569 nömrəli marşrut yolunun son dayanacağının üzərindədir. Metro marşruta minirsiniz deməli 20 metrlik məsafədən keçir. Birbaşa metro hərəkət edir. Kombi aparatı burada quraşdırılacaq. Çox əla variantlı, dəyərli izləyicilər. 37 min manata kupçalı ev heç yerdə yoxdur. Yəni siz daha gözəl bilirsiniz. İki otaqdır. Zal mətbəx birliyi də iki otaqdır, dəyərli izləyicilər. Ev bütünlüklə istipoldur. Və qeyd edim ki, real alıcılara endirim olunacaq. Buraya evin sanuzelidir. Baxın, belə bir sanuzel. Xudmani evdir. Bura mətbəx və zal hissədir. Yəni az büdcəli şəxslər üçün, gənc ailələr üçün əla təklifdir. Bir yerdən başlamaq üçün əla təklifdir. Xudmani 37 min manata kupçalı sənədli ev heç bir yerdə yoxdur. Təmirdə idealdır. Kirversiz radiator xətləri nəzərdə tutulmayıb. Bütünlüklə deməli döşəmə hissə beton və istipoldur. Qaz xətti mətbəxə daxil edilib. Burada isə yerləşir yataq otağı. Belə bir yataq otağı var. Yataq otağı da təxminən bir 10-12 kvadrat metrdən ibarətdir. Belə bir yataq otağı. Evin qiyməti 37 min manatdır. Alıcılara endirim olunacaq. Taxtınızı buradan qoyacaqsınız. Yəni bütün o standart ölçülərə cavab verir. Burada televizorunuzu quraşdıracaqsınız. Bu qaydada belə bir ev 37 min manata. Əlaqə saxlamağı unutmayın, dəyərli izləyicilər. Xaçlar büdcə uyğun evlərimiz var. Sağ olun hələlik.